Herkese salam. Bugün sizə Faberlic'in 13. kataloğundan sifarişlerimi təqdim edirəm kızlar. Əslində qab yuyan vasitə 2 ədəd idi. Padruqamla bir götürmüşdü. Çünki ikisinin alana endirim var idi. Tək biri 6.90 qəpik idi. Və mən yeni olanla götürdüm kızlar. Bunlar yeni çıxıb. Qab yumaq üçün balzam həm də şampundur. Bununla həm qabları, həm də meyvə tərəvəzi yuyuram qızlar. Heç bir meyvə tərəvəzi göyərtiləri yumamış uşaqlara vermirəm. Həm mikroblara görə, həm koronavirusa görə. Ona görə bu məhsullar çox xoşuma gəlir. Həm meyvə tərəvəz üçündür, həm qab-qaşıq üçündür. Yəni, həm də körpə butulkalarını da yumaq üçün yarayır. Faberlic'in bu məhsullar həqiqətən çox işimə yaradı bu karantin dövründə. Sonra 2 sabun götürdüm. Sabunların qiyməti biraz qalxıb. Əvvəl 2 manat səhvələrimizə 30 qəpik idi, indi 3 manatdır. Bunlar hər ikisinin ətri çox gözəldir, çox xoşuma gəlir. Bunlardan götürdüm. Mənim sevimli əl kremim qızlar. Bu kremin həm ətri, həm teksturası çox keyfiyyətlidir və neçə aydır axtardığım nəhayət bu əlləri dezinfeksiya etmək üçün geldi. 99% təmizləyir mikrobları əldən. Mən Ariflemlə də götürmüşdüm. İzləyicilərim bilir, kokoslu olan götürmüşdüm. Amma onun tərkibində cəmi 37% spirt var idi qızlar. O da bütün mikrobları öldürmək üçün yetərli deyil idi. Bununsa tərkibində çəfinələmsə 87%-dir spirt və bu çox önəmlidir. 70% qızlar, 70% bəs eləyir ki, bütün mikrobları öldürsün. Martdan bəri o məhsulu özür istəyirəm. Martdan bəri o məhsulu mən axtarırdım kataloqda, amma bu ayki kataloqda nəhayət gəldi və çoxdandır bu maska haqqında fikirləşirdim. Nəhayət götürmüşəm və istifadə edib sizə təsiri haqqında məlumat verəcəm. Qızlar, istəyirəm elə bu videoda biraz kataloqa da baxaq. Hamısı bir olsun, çünki sifariş az idi. Çox vaxt getməsin deyə mən ancaq endirim vərəqlərini göstərəcəm. Sizə endirimdə olan məhsulları göstərəcəm. Qızlar, bu məhsullarda 40% endirim var. 40-45% Biomika adlanır. Seriyanın adı, qiymətləri də görürsüz. Prolixir seriyasında endirim var qızlar. Prolixir seriyası oksigenli kosmetikadır və dərini həqiqətən gözəlləşdirir. Məndə mitilyar suyu olub bunun və bir çox maskalarına istifadə etmişəm. Çox da gözəl effekt verir. Bu seriya isə problemli dəri üçündür qızlar. Yeni yetmə dövründə əsasən yağlı dəri, prişiplər və s. problemli dəri üçün yaxşı məhsullardır və qiymətlər gördüyünüz kimi uyğundur. Burada isə mənim sevimli seriyamdan əl kremi gəncləşdirmə formulu 60 ml 3 manat 30 qəpiyə yaxşı gəlib qızlar. Bu məhsullar, yəni bu seriya çox keyfiyyətlidir. Baxın, mənim götürdüyüm məhsul buradadır. Əl üçün dezinfeksiya edici gel 3 manata çox gözəldir. Aptiklərdə çox bahadır belə gellər. Yeni kataloqda da indirimdə olacaq. İntim gigiyena üçün Expert Pharma'nın bu seriyası da indirimdədir qızlar. İntim gigiyena üçün mus var, gündəlik intim gigiyena üçün vasitə var və dezodorant var. Qiymətlər yaxşı gəlib bu dəfə. Expert Pharma'nın diş pastaları, dişə qulluq vasitələri indirimdədir. Qızlar, mən ancaq yaxşı endirimlər göstərəm, çünki Faberlic'də əksər məhsullar bütün kataloqlarda eyni qiymətə gəlir. Qızlar, bu diş pastaları da çox gözəldir, mən özüm də istifadə edirəm bunlardan və ağız yaxalayıcılar da çox
keyfiyyətlidirlər. Lakremin məhsullarını göstərmək istəyirəm. Düzdür, eyni qiymətdir, sadəcə alınan məhsullardır deyə maraqlı olar bəlkə sizə. Burada yeni seriyası var Lakremin. Cənnət anları balı ilə. Beauty Cafe-nin də məhsulları burada belə indirimdədir. Vitamaniya mənim ən çox sevdiyim seriyalardan biridir. Ən çox sevdiyim də görün var mı burada papaya ilə. Sonra bu məhsullar çox gözəldirlər. Botanikanın düşkərləri indirimdədir. Botanikanın saç boyaları indirimdədir qızlar. Çox gözəl indirimdir. 3 manat 90 qəpik. Mən bundan yaxınlarım üçün almışam. Mən özüm saç qaskasından istifadə etmirəm. Çox gözəl rəngləyir və bir aydan çox saçda qalır. Uşaq üçün olan seriyadan 2 uşaq üçün məhsul götürdüyü də xüsusi indirim götürmək olur. Qızlar qiymətləri yaxşıdır. Burada da eyni həmin bu səhifəyə aiddir. Və körpələr üçün olan seriya mənim çox xoşuma gəlir. Bu seriyada uşaq üçün olan məhsullar yaxşıdır. Qızda ətirlər olan səhifələri çevirəcəm. Çünki hansı indirimdədir seçmək çətindir. Baxın. Kupon üzrə yazılana bilirsiniz də keçən kataloq, yəni indiki kataloqda, indi işləyən kataloqda kim 30 manatlıq sifariş vurubsa, bu kataloqda hər 30 manata bir kupon əldə edir və kuponla göstərəcəm indi hansı ətirlər də var. O ətiri, məsələn, Renatanın ətirini, yox, bu nədir? Üzr istəyirəm. Super Girls ətirinə məsələn 30 manatdır, 7 manat 50 qəpik sizin kuponla çıxılacaq. Yəni, endirimlə götürmək olur kuponla. Baxın, ətirlər də var, indirimlər. Ətirləri belə göstərim ki, bəlkə kimsə istəyər baxmaq. Ətirlər hər kəsin sevimlisidir. Qiymətləri yəqin ki, görürsünüz, bu mənim ən çox sevdiyim Faberlic-də ətirdir kişilər üçün. Belə. Burada da kişilər üçün olan məhsullarda istənilən iki məhsul götürdüyü də xüsusi indirim qazanmaq olur. Və Glam Team məhsullarında yenilik var qızlar. Satin dodaq boyası üzr istəyirəm. Dilim dolaşdı. Rənglər çox gözəldir. Bu seriya mənim çox xoşuma gəlir. Mat pomadalar çox keyfiyyətlidir. Bunlar hamısını göstərəcəm sizə. Çünki elələrində indirim var. Məsələn, blesklər yaxşı gəlib qiyməti. Burada dodaq boyası yaxşı gəlib. Bu tenlər mənim çox xoşuma gəlir, sadəcə indirim yoxdur. Yoxdur deyəndə həmişə eyni qiymətə gəlir, sadəcə biraz indirim olsaydı götürmək olardı. Çox keyfiyyətli məhsullardı, xüsusən də bu palet çox xoşuma gəlir. Amma bu paletdə baxın, kupon var. 7 manat 50 qəpik çıxılacaq. Burada nə var? Dolğun dodaq boyası. Bu da çox gözəl məhsullardan biridir. Qızlar super indirimlə gəlib. Və bunun qabı o qədər gözəldir. Belə güzgülü qabı var. Baxın, dördlü tenə də indirim var. 7 manat 50 qəpik çıxılacaq kuponla. Çox keyfiyyətli tenlərdir. Burada tuş. İstənilən kipri tuşu. Qataqdan 15 manatlıq məhsul aldıqda istənilən bu tuşlardan birini götürə bilərsiniz 7 manat 50 qəpiyə. Bu lakları çox istəyərdim. İndirimli vaxtı olsun. Neçə kataloqdur gözləyirəm.
Mənim sevimli pomadam düşüb endirmə, istənilən dudaq boyası, aksiyasız, təsəvvürlüyün 5 manat 9 qəpik. Çox gözəl məhsullardır qızlar bunlar. Məndə olan 61 nömrədir. Göstərəm bu. O qədər gözəldir. Uca ikinci flakonu bitirirəm mən. Bu liner çox keyfiyyətli linerdir və 2 aydan çox istifadə etmək olur qızda. İçi qurumur və yayılmır. Tez bir zamanda quruyur. Sevimli mənim laklarım yenə endirimsizdir. Amma dırnağa qulluq vasitələri qızlar endirimdədir. Bu güzgü mənə çox maraqlıdır. Qızlar, kimdə bu güzgüdən ya sifariş olub görüb, ya öz üçün sifariş edib məhsulun məlumatını verərdiniz mənə zəhmət olmasa, kimsə görübsə və yaxud işlədibsə. Çox maraqlıdır o güzgü mənim üçün. Burada yeni məhsullar var, güldanlar var. 2 razmerdədir, qiymətləri görürsünüz. Və kupon var. Ədiyala. Paltar yumşaldıcıları qızlar endirimdədir. 4 manat 80 qəpik. Paraşoklar endirimdədir qızlar. Heç vaxt bu məhsuldan mən şikayət etmərəm. Çox gözəl məhsuldur. Bir pakovkası haradasa mənə bir aydan çox bəs eləyir. Həm avtomat, həm də əlinə yumaq üçün yarayır. Ətri insanı bezdirmir, gözəl təmizlənir və təmizləyir və paltardan təmizlənir. Burada da istənilən 2 ləkə çıxarıcıya endirim var. Qızlar, superdir. Məndə 2 məhsul var. Bundan da var. İstifadə edirəm. İhtimat 50 qəpik gözəl qiymət gəlib. Burada yeni məhsul var. Zərif parçalar və yun üçün qatlaşdırılmış yuyucu toz. 9 manata gələcək qızlar. Germaniyada istehsal olunur, təsəvvür edirsiniz. Çox keyfiyyətlidir. Bu məhsullardansa məndə oldu. Deməli, ağ paltarlar üçün, bir də rəngli paltarlar üçün götürmüşdüm qızlar. Tez bitdi, çünki çox duru idi, xoşuma gəlmədi. Ona görə tərifləməyəcəm o məhsulları. Hava tərabətləndiricilər çox gözəldir. Məndə güllü olanıdır. Xoşum gəlir ondan. Mənim vazgeçilməzlərim. Qabiyan vasitələr qızlar çox gözəldir. Təhlükəsizdir uşaqlar üçün. Və maye sabunlar çox heyif ki, qiymətlərini qaldırdılar. Tualet yuyandan məndə var. Təmizləmək üçün limon ətirli gel. Düzdür, durudur və amma ən çox xoşuma gələn nədir? Ətri ximik ətir deyil, insanı bezdirmir. Amma durudur, qatlaşdırsınızlar daha yaxşı olardı. Qızlar, bu corablar mənim üçün çox maraqlıdır. Kim sifariş edib bunlardan? Məlumat verin zəhmət olmasa kommentlərdə. Qızlar, bu məhsullarda da kuponlar var. Kimin kuponu varsa istifadə edə bilər. Ona görə göstərirəm. Bu ədiyalar maraqlıdır mənim üçün. Və belə məktəb üçün. Məhsullar. Bu qədər qızlar. Hələlik.